vətəndir. Nəinki geydiklərim, məni yarıda qoydular. Ürəkdən sevdiklərim, bu ürək dərdlər gördü yaşadı, amma qəlbən öldü. Bir şam oldu, yandı söndü bir ürəyə. Sevgi verdim hisslərimi, yarıya böldü. Birinin adını sevgi, birinin adını nifrət qoydu. Hasarlarına nifrət ördü, acı çəkirdim. O görürdü, ağlayırdım, o gülürdü. Başqasının mələyi oldu, həmin gündə mələyim öldü.